Bu gün Mehman Əliyevin barəsində seçilmiş həbs qətimkan tədbirinin həbs qətimkan tədbirinin seçilməsinə dair Yasamal rayon məhkəməsinin qərarına verilmiş apellyasiya şikayətinə baxıldı və təəssüf ki, məhkəmə qərarı qüvvədə saxladı Bakı Apellyasiya Məhkəməsi və müdafiə tərəfi Mehman Əliyev barəsində iddiaların saxta olmasını məhkəmədə ən azından sübut elədi ki, Mehman Əliyev barəsində verilmiş iddialar tamamilə qanunsuzdur və ümumiyyətlə, əsaslı şübhələr belə mövcud deyil və istintaq orqanı bununla bağlı hər hansı bir sübutlar təqdim etməyib məhkəməyə. Eyni zamanda nəzərə alsaq ki, Mehman Əliyevə qarşı yönəlmiş bu ittihamlar iqtisadi xarakterli cinayətlərdir və son dövrlərdə ümumiyyətlə, praktikamda mən rast gəlməmişəm ki, iqtisadi xarakterli cinayətlərə görə kimlərsə istintaq müddətində həbs olunsun. Və Mehman Əliyevin məhz bu cinayətlərə görə həbs olunması bir daha təsdiq edir ki, Mehman Əliyevə qarşı irəli sürmüş ittihamlar tamamilə siyasidir, sifarişlidir və o sifariş əsasında həbs olunub. O baxımdan eyni zamanda nəzərə alsaq ki, Mehman Əliyevin daimi yaşayış yeri var və o eyni zamanda işlədiyi ünvan var, ünvan var və o şahid qismində bir neçə dəfə istintaqda ifadə verib və həmin müddətdə də daim istintaqın çağırışına gedib və istintaqın heç zaman boyun qaçırmayıb və son olaraq həbs olunduğu gündə Bakı Apellyasiya Məhkəməsində prosesdə olarkən müstəntiq tərəfindən o istintaqa dəvət olunub və istintaqa könüllü şəkildə gedib ifadəsini verib və daha sonra onu şübhəli şəxs kimi saxta tutmuşdular və daha sonra bir gündən sonra məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçildi. Yəni, onun istintaqdan qaçıb gizlənməsi üçün hər hansı bir ehtimallar belə mövcud deyil. İstintaq orqanı iddia edir ki, Mehman Əliyev azadlıqda qalarsa istintaqdan qaçıb gizlənəcək və şahidlərə təsir eləyəcək. İşlədiyi agentliyin işçiləri arasında böyük hörmətdə sevgiyə malikdir və bununla o şahidləri təzyiq eləyə bilər. Yəni, belə bir absurd bəhanələr irəli sürürdü istintaq orqanı. Amma bu bəhanələrin heç bir hüquqi əsası mövcud deyil və ümumiyyətlə, Mehman Əliyev barəsində ümumiyyətlə, bu Turan informasiya agentliyinlə bağlı qaldırmış cinayət işi tamamilə saxtadır və Mehman Əliyevə qarşı irəli sürmüş ittihamlar da saxtadır və onun bu saxta ittiham əsasında həbs olunması da tamamilə qanunsuzdur. Mehman Əliyev çıxış elədi, nə dedi? Mehman Əliyev də çıxış elədi, yəni çıxışına da göstərir ki, həbsin sifarişlidir, heç bir yəni, hüquqi siyasi əsaslar mövcud deyil. Yəni, mənim həbsimlə bağlı qanuni əsaslar mövcud deyil və daimi yaşayış yerim var və yəni, həbs üçün zəruri bir əsaslar mövcud olmadığından məhkəmənin qərarı da qanunsuzdur. Fərid Bey, hüquq müstəvisində bundan sonra yəni, bundan sonra məhkəmə nəzarəti qaydasına verilən işlər üzrə Bakı Apellyasiya Məhkəməsinin qərarı son instansiyadır. Artıq yəni, ölkə daxilində bununla bağlı hər hansı bir hüquq müdafiə vasitəsi mövcud deyil və Avropa Məhkəməsində çox çıxmaq üçün müraciət olunacaq. Mehman Əliyevin həbs olunması ilə Azərbaycanda kütləvi informasiya vasitələrinin tamamilə qapadılması prosesi başa çatdı. Artıq bu ölkədə müstəqil qəzet, müstəqil televiziya, müstəqil radio və müstəqil informasiya vasitələri qalmadı. Və axırıncı informasiya agentliyi olan Turan da artıq fəaliyyətini dayandırır. Əziz həmvətənlər, mən bu qərarı hökumətin öz maraqlarından şərh eləmək istəyirəm. Hökumət bu antidemokratik, antixalq qərarı qəbul etməklə, Mehman Əliyevi həbs etməklə nəyə nail olur? Gəlin onların marağından düşünəyin. Cəmiyyətdə qorxu mu yaradır? Azərbaycan cəmiyyəti yüzlərlə siyasi məhbus görmüş cəmiyyətdir. Məhbuslara dəhşətli işgəncələrin verilməsinə şahidlik etmiş cəmiyyətdir. Azərbaycan cəmiyyəti ölkənin tanınmış xanım siyasətçilərinin belə həbs olunduğuna şahidlik etmiş bir cəmiyyətdir. Və bu cəmiyyəti daha bir həbs niyə qorxutsun ki? Deməli, buna nail ola bilməyəcəklər. Turanın bağlanması ilə informasiya axınının qarşısını mı alacaqlar? Artıq neçə müddətdir ki, Azərbaycanda informasiya axını əsas etibarilə sosial şəbəkələr vasitəsilə baş verir. Turanın informasiya axınına təsiri böyük deyildi. Buna da nail ola bilməyəcəklər. Bəs nəyə nail olacaqlar? Əvəzində baxın, görün, nə qədər neqativə nail olacaqlar. Beynəlxalq birlik tərəfindən Azərbaycan hakimiyyətinin repressiyalarına təzyiqlər daha da sərtləşib. Əgər əvvəllər ümumi narahatçılıq bəyanatları verilirdisə və haqlı olaraq bizim cəmiyyətimiz tərəfindən də bəzən bu narahatçılıq bəyanatları ironiya ilə qarşılanırdısa, bugün Amerika Birləşmiş Ştatlarının, Avropa Birliyinin,
Almaniyanın, Böyük Britaniyanın, Fransanın, Amerika Senatındakı senatorların, kongresmenlərin bəyanatlarında birbaşa azadlıq tələb olunur Mehman Əliyevə. Artıq hamı başa düşür ki, bu ölkədə müstəqil məhkəmədən söhbət gedə bilməz. Ona görə də beynəlxalq birliyin də münasibəti sərtləşib. Ölkənin daxilində hamı başa düşdü ki, artıq qorunmağın, ehtiyatlı olmağın, peşəkar, balanslı mövqe bildirməyin də bir faydası yoxdur. Sadəcə müstəqilsənsə, peşəkarsansə, hökumətin qılıncının altından keçməmisənsə, onların təlimatı ilə işləmirsənsə, artıq təhlükə sənin üçün də var. Bu da Azərbaycan cəmiyyətində etirazı artıracaq. Azərbaycan cəmiyyəti haqlı olaraq düşünəcək ki, deməli, xilas olmaq lazımdır. Şəxsən özünün korrekti davranmağın heç nəyi həll eləmir, insanları xilas eləmir. Və nəhayət, indiyə qədər müəyyən həbsləri həyata keçirəndə hökumətin təbliğatçıları əl altınca belə təbliğat aparırdılar ki, bilmirsiniz, hökumətin içində hansısa 5-ci, 15-ci kolon var, onlar qəsdən bunu eləyiblər, İlham Əliyevin xəbəri yoxdur, məsuliyyəti yandırırdılar birbaşa hakim ailədən. Bu dəfə həbsi həyata keçirən qüvvə hansı nazirliyidir? Vergilər Nazirliyi. Vergilər Nazirliyinə kim rəhbərlik eləyir? Fazil Məmmədov. Fazil Məmmədov kimdir? Sadəcə nazir deyil ki, İlham Əliyevin ailəsinin biznes şərikidir. Daha necə deyəcəklər ki, bundan da xəbəri yoxdur və bunu da hansısa 5-ci, 15-ci kolon eləyib. Deməli, repressiyaların başında İlham Əliyevin dayandığı bir mənalı şəkildə təsdiq olunur. Əziz həmvətənlər, bunları mən niyə hökumətin özünün maraqlarına belə uyğun olmadığını xüsusi olaraq vurğuladım. Onu vurğulamaq istəyirəm ki, bir hakimiyyət ki, hətta özünün də marağını dərk eləyə bilmir. Atdığı addımlarla hətta özünü də pislik eləyir. Belə bir hakimiyyət Azərbaycanın problemlərini necə həll eləyə bilər? Hamımız düşünməliyik. Hamımız fərqində olmalıyıq. Belə bir xalqa zidd siyasət aparan hakimiyyətin, korrupsioner hakimiyyətin, azad sözə, doğru sözə, ədalətli sözə, özünü düşmən bilən hakimiyyətin davam etməsi ölkəni çıxmazlıqlara aparacaq. Ona görə də hamımız başa düşməliyik, hamımız fərqində olmalıyıq, hamımız ayaq üstə olub nə isə etməliyik bu ölkənin gələcəyi üçün, nə isə kim bacarır məhkəmənin qarşısına gəlib etirazını bildirsin, kim sosial şəbəkələrdə fəallıq eləsin, kim kütləvi aksiyalara qoşulsun, kim partiyalara, müxalifətə qoşulsun, kim sadəcə vətəndaş olaraq yalanlarda iştirak eləməsin, amma hamılıqla bu ölkənin taleyi üçün mübarizəyə qoşulmaq lazımdır.